Hoş gördük dostlar. Bu videonu izleyen herkese salamlayıram. Müəyyən səbəblərdən dolayı kompüterimi format etmək qərarına gəldim. Bu videonu məndən istəyən dostlara və eyni zamanda digər yoldaşlara faydası olsun deyə qeydə alıram. Bu video 2 mərhələdən ibarət olacaq. Birinci mərhələdə formata hazırlıq prosesi, ikinci videoda isə format prosesini göstərmiş olacağım. Qeyd edim ki, formata hazırlıq prosesində USB flashdən istifadə edəcəm və USB flashin format halına gətirilməsi üçün nələr lazımdır, hansı proqramlar lazımdır, onu göstərməyə çalışacağım. Bunun üçün gəlin başlayaq. Dəyərli dostlar, bu mərhələ üçün bizə ilk olaraq əməliyyat sistemi lazımdır. Gördüyünüz kimi mənim kompüterimdə artıq yüklənmiş bir neçə versiya var və bunların da ölçüsünü buradan görə bilərik. Məsələn 3.71 GB burada var, digəri 4.159 və digərinə də baxdığımız zaman burada 4.159 GB olduğunu görürük. Yəni bu o deməkdir ki, biz bu proqramları yükləmək üçün ən azı bizim bu mərhələ üçün 4 GB və digərləri üçün 8 GB USB ehtiyacımız vardır. Ancaq bu proqramlar ola bilsin ki, sizdə yoxdur. Hardan yükləyəcəksiniz? Bunun üçün müxtəlif linklər, müxtəlif saytlar mövcuddur. Mən burada qeyd edim, istərseniz sizə göstərim və siz də bundan istifadə edərsiniz. Eləcə də videonun açıqlama hissəsində paylaşacağım. Oradan da linkə vuraraq həmin sitəyə gələ bilərsiniz. Bu şəkildə yazıram və Enter düyməsini vurduğum anda burada belə bir link görürsünüz. Üzərində vurduq. Bu şəkildə bir pəncərə açılmış oldu. Biz nə edə bilirik buradan? Birinci hissədə gəlirik buradan. Nəyə seçəcəyimizi təyin edirik və Windows seçirik buradan. Versiya deyir. Bu versiyanı biz seçməliyik, kompüterimizə baxaraq tapa bilərik bunu. Nə edə bilirik? Burada bu şəkildə yazsaq, kompüterimizin versiya bu şəkildə yazsaq, kompüterimizin hansı versiya olduğunu görə bilirik və burada gördüyünüz kimi 19.09 olduğu görünmüş olur və onu da buradan tapıb qeyd edirik. 19.09 burada qeyd olunmuş oldu. Burada növünü seçirik, Windows onu seçirik və hansı dildə olmağını buradan təyin edirik. Gördüyünüz kimi müxtəlif dillərdə Windows əməliyyat sisteminə indirə bilərik. Türk dili və eyni zamanda ingilis dili və s. dillər seçə bilərik. Biz seçək. İngilis dilini buradan seçdik. Həmin faylı da buradan deyir. 64 bitlikmi yoxsa 32 bitlikmi indirəcəyimizi də buradan təyin edirik. Öz kompüterinizə uyğun versiyanı indirə bilərsiniz, seçə bilərsiniz. 64 biti seçib və burada çıxan download bölməsindən indirə bilərsiniz və ölçüsünü də burada görmüş oldunuz. Faylın ölçüsünü. Buradan gördünüz. Bu şəkildə indirə bilərsiniz. Və yaxud da ki burada yazdıq və həmin sayt burada görünmüş oldu. Üzərində vurduq. Buradan da operating sistem deyib əməliyyat sistemlərini seçib və burada da yeni artıq 2 həftə əvvəl yükləndiyi görürük buradan. Yəni istədiyiniz əməliyyat sistemini bu kimi saytlardan istifadə edə bilərsiniz. Həmin bu saytların da linkini videonun açıqlama hissəsində yükləyəcəm və istifadə edə bilərsiniz. Mən bunları yükləmirəm. Artıq məndə hazır olduğu üçün birbaşa prosesə keçmək istəyirəm. Digər mərhələ isə bu əməliyyat sistemlərini flash karta necə yükləyəcək onu göstərməyə çalışıram. Bundan da ötürü bir neçə proqram var. Gördüyünüz kimi burada bu şəkildə bir proqram var. İndirə bilərsiniz və ya da ki Rufus bir proqramı var. Mən Rufus proqramını endirilməsini burada göstərməyə çalışım. Bu da çox asandır və eyni zamanda yaddaşı çox az olan bir proqramdır. Rufus indir, fərqi yox, hər hansı birini seçib buradan keçid edə bilərsiniz. Bunun üzərində vurdum. Üzərində vurduqdan sonra burada artıq gəlib həmin versiyanı buradan seçə bilirik. Gördüyünüz kimi 1.1 MB bir ölçüsü var. Üzərində vurub bu şəkildə endirmə prosesini başladıb endirə bilirik və mən də bunu endirmirəm artıq. Birbaşa hazır versiyaya keçid etmiş oluram. Gəlirəm burada Rufus proqramını aktiv elədim. Gördüyünüz kimi belə bir pəncərə açıldı və burada bizə lazım olan flash kartı seçirik və flash kartın da ölçüsünün burada 8 GB olduğunu görürük. Ola bilər ki, sizin kompüterinizə bir neçə flash kart qoşulu ola bilər. Bundan əmin olun, adından buradan diqqətlə baxın. Çünki proses zamanı içindəki materiallar formatlanacaq. Və burada ISO disk və ya ISO
hissəsinin seçimini deyir. Artıq mənim az öncə göstərdiyim buradan faylları əlavə eləməliyik. Select düyməsinə vururuq və burada artıq məndə ekrandadır. Material bölməsinə gəlirik. Buradan seçmək istədiyim əməliyyat sistemini seçirəm. Tutaq ki, mən burada olan əməliyyat sistemini istəyirəm. Bunu seçirəm, seçdim və open deyirəm. Bu bura yüklənmiş oldu. Və burada gördüyünüz kimi iki bölmə var. GPT və MBR iki bölmə. Bu versiyalar nədir? Bunlar nə işimizə yarayacaq? Bunlar son çıxan kompüterlərdə artıq belə deyək də bəzi çətinliklər yaradır bizə. GPT yeni nəsil kompüterlər üçündür və burada gördüyünüz kimi bunu seçdiyimiz anda UEFI bu şəkildə bölmə açılır. Bunu seçməliyik. Seçilir avtomatik olaraq daha doğrusu. MBR isə əvvəlki versiya kompüterlər üçündür. Düzdür, MBR daha dəqiq desək, yeni nəsil kompüterlərdə də sistemi dəstəkləyir və bunun da gördüyünüz kimi açıldığı anda, aktiv olduğu anda bu hissə açılmış ola bilir. GPT təbii ki, yeni nəsil kompüterlər üçün müəyyən qədər təkmilləşdirilir və istifadənizə yararlı bir hala gətirilə bilir. Amma bəzi dediyimiz kimi problemlərlə qarşılaşa bilirik. Ola bilər ki, siz format zamanı bir problem çıxarsa, BIOS-dan girib həmin bu hissəni aktiv etməyiniz lazımdır ki, bunu da format edilmə qaydası görə biləsiniz. Bəs burada növbəti bir sual ortaya çıxır ki, mən kompüterimin MBR mı, GPT mi olmasını hardan bilə bilərəm? Bunun üçün də yenə də müxtəlif üsullar var. Birinci növbədə gördüyünüz kimi burada bir proqram var. Bunun vasitəsilə üzərində vurduğumuz anda artıq burada MBR olduğunu görə bilirəm mən. Gördüyünüz kimi burada göstərmiş oldu. Və eyni zamanda diğer üsul burada This PC üzərində sağ düyməni vururuq. Manage bölməsinə vurduq. Və açılan pəncərədə Disk Management hissəsinə vurmuş olduq. Belə bir pəncərə açıldığını görürük. Burada gördüyünüz kimi bu hissədə sağ düyməni vururuq və Properties deməklə biz bunun Volumes bölməsindən MBR olduğunu görə bilirik. Biz bundan əmin oluruq ki, bizim kompüterimiz artıq MBR sistemli çalışır, o şəkildə yüklənmiş olur. Digər versiya da var. Yenə də buradan çıxım rahat olsun deyə yenə sağ düyməni vururuq, yenə Manage deyirik və buradan bu dəfə Disk Management yox, Device Manager keçid edirik və açılan bu pəncərələrdə Disk Drives hissəsindən gəlirik. Gördüyünüz kimi burada artıq bu USB-dir. Bundan yox, biz buna üzərində vururuq. Sizdə təbii ki, başqa bir adı olacaq. Onun üzərində klikləyirsiniz. Üzərində vurduq və burada yenə də həmin hissə keçid edirik və burada boş görünmüş oldu. Nə edirik? Bu düyməni vurmaqla məlumatları burada yenə də MBR olaraq olduğunu görmüş olduq. Vəssalam, biz bununla bəlli elədik ki, bizim kompüterimiz demək ki, MBR dəstəkləyir və bunu yükləyə bilərik rahat bir şəkildə. Buradan MBR seçdik və bu hissə seçili oldu. Növbəti adında biz USB-mizin adını dəyişə bilərik. Buradan ehtiyac yoxdur, mən dəyişmirəm və nə edirik burada? Start düyməsini vururuq. Bu zaman bizə belə bir bildiriş gəlir. İçindəki materiallar silinəcək deyir. Ona görə də əmin olun ki, burada hansı flash kartı seçmişsiniz və OK dedik. Burada silindi. Gördüyünüz kimi burada proses gedir. Prosesin sona qədər getməyini gözləməyək. Proses bitdikdən sonra USB-mizi kompüterimizdən çıxardırıq və növbəti videoda hansı qaydada istifadə edəcəyimizi göstərmiş olacağıq. Bu günlük bu qədər. Sağ olun, görüşərik.